Martın 25-də saat 13 radələrində Bakının Rəsulzadə qəsəbəsində qəflətən bir vətəndaşın halı pisləşərək yıxılıb. Şahidlərin verdiyi məlumata görə o avtobusdan düşüb və yıxılıb huşunu itirib. Avtobusun konduktoru dedi ki, qızdırması var, titrədir. Şahidlər deyir ki, dərhal polis adamları hadisə yerindən uzaqlaşdırıb və təcili yardım çağırıb. Azərbaycanda tətil müddəti aprelin 4-ünə dək uzadılıb. Ölkə ərazisində xüsusi əmək rejimi olaraq 5 günlük iş həftəsində çalışanlar üçün 29 mart 3 aprel tarixləri, 6 günlük iş həftəsində çalışanlar üçün isə 26-28 mart və 30 mart 4 aprel tarixləri qeyri-iş günləri müəyyən edilib. Bu barədə Nazirlər Kabineti məlumat verib. Bugün üçün Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən 81 aktiv koronavirus xəstəsi həkim nəzarəti altındadır. Onlardan 3 nəfərinin vəziyyəti ağır, 5-nin isə vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Həmin şəxslərin müalicəsinə bağlı zəruri tədbirlər davam etdirilir. Eyni zamanda ölkədə infeksiya yoluxma hallarının müəyyənləşdirilməsi məqsədi ilə müxtəlif karantin zonalarında yerləşdirilən 2914 nəfərin müayinəsi ilə bağlı müvafiq tədbirlər gedir. Azərbaycanla İran arasında dövlət sərhədinin müvəqqəti bağlanması haqda qərarın müddəti aprelin 20-sinə qədər uzadıldı. Bu barədə Nazirlər Kabineti məlumat yayıb. Səbəb koronavirus infeksiyasının yayılmasının qarşısını almaqdır. Qeyd edək ki, Azərbaycanın Türkiyə və Gürcüstanla da sərhədləri müvəqqəti olaraq bağlıdır.